Salam, axşamınız xeyir. Bizim yəni kanalımızı izləyənlər, yenə biz bu günlərdə cümə axşamında sizin üçün bir çəkiliş edib həqiqətləri sizin nəzərinizə çatdırmaq istəyirik. Əslində danışacağımız elə 10 saat belə baxaq mənə. Əslində danışacağımız mövzu sizin üçün də maraqlıdır, bizim üçün də maraqlıdır. Yəni mənim çox maraqlandıran, hamımızı maraqlandırır mövzu odur ki, Həzrəti Adəm əleyhissalamın cənnətdən yarandıqdan sonra Həzrəti Adəm ki, cənnətdə Həvva ilə yaranmışdı əleyhissalam, onların cənnətdən qovulmasının səbəblərini sizlə bölüşmək istəyirik və mən həmişə dostlarıma da demişəm, izləyənlərdən də xahiş edirəm. Məsələn, altda kommentariyalar yeri var. Azərbaycanda biz də orada rus dilində gedir, kommentariyalarda öz fikirlərinizi bildirin. Biz də sizin fikirlərinizi nəzərə alırıq. Yəni, bir mövzunu tam ola bilsin ki, biz əhatə etməyək. Əslində, bir mövzunu bir insan əhatə edə bilməz. O ancaq məsullara aid olan məsələdir, peyğəmbərlərə aid olan. Biz çalışırıq bir fikir yürüdək, bu fikirlə sizlə bölüşək, öz şəxsi fikirlərimizlə, gəldiyimiz nəticələrlə. Yəni, o öz əqli və nəqli dəlillərə əsasən, hədislərə əsasən, Qurana əsasən. Belə bir yəni, qovul var ki, belə bir qovul var ki, yəni Həzrəti Adəm əleyhissalamın Quranda bəhs olunan sizə mövzundan danışmaq istəyirik ki, əslində Həzrəti Adəm əleyhissalam haqqında orada qissələr, Quran qissələr üzərində gəlib. Qissəsində buyurulur ki, yəni şeytan onları qüdrətli və onlara qadağan olunmuş. Orada buyurulur deyir ki, o ağaca yaxınlaşmayın. Bunu da bəzi alimlər əsas götürərlər, yəni belə versiya verirlər ki, İncildə və Tövratda gəlmiş Lilit xanımdan söhbət gedir. Yəni Həvva xanımdan əlavə, yəni o reptiliyotlardan olan, onun Azərbaycanda qarşılığını tapa bilmədim mən. Yəni qanı, ona qalıbaya krov deyirlər, mavi qan olan Lilitdən söhbət gedir ki, Həzrəti Adəm əleyhissalama buyurmuşdu ki, o Lilitinə yaxınlıq olmasın. Bu İncilin və Tövratdan gələn məlumatlar əsasında bir fikirdir. Yəni, əmələ gələn bir fikirdir. Amma bizim mənbələr, yəni İslam Quran mənbələri Adəm əleyhissalamla Həvva əleyhissalamın o meyvə, bəzi mənbələrdə də, digər mənbələrdə də və Yahudi və Xristiyan, Nasrani mənbələrində də var ki, bir mənbə də bir onlar da var ki, yəni almadan söhbət gedir, almanın yeyilməsindən və cənnətdən sıxılmasına səbəb olur. Mənim gəldiyim nəticə özümün araşdırmalarım, yəni öz əqli dəlillərimlə və Qurana baxdıqda, yəni söhbət Həzrəti Adəm əleyhissalamın buğdadan söhbət gedir. Bizim mənbələrdə, hədislərdə buğda göstərilir. Buğdanın yeməsinin və cənnətdən çıxarılması. Həzrəti Adəm əleyhissalam cənnətdən çıxarılandan sonra o cənnətdən çıxarılandan sonra tövbə elədi. Əslində tövbə olunmuş şəxsin cənnətə qaytarmaq lazım idi, amma cənnətə qayıtmaq. Qayıtmaqmasının səbəbi nə idi? Mənim gəldiyim, yəni özümün əqli dəlillərlə gəldiyim nəticə buydu ki və araşdırmalar bunu göstərir ki, Həzrəti Adəm əleyhissalam orada Həvva ilə bir yerdə qaldığı müddətdə o nə ilə ki qidalanırdı, o qidaları onun bədənində 100% həzm olunur. Yəni cənnətdə Həzrəti Adəm də Həvva da ifrazat onlardan ixrac olunurdu və onların yedikləri 100% bədənlərində həzm olunur. Bu günləri bu dünyada da elə sular və elə qidalar var ki, onları yiyəndən sonra insanda 100% bədəndə o qida həzm olunur və ifrazata geçmir. Bunun bariz nümunəsi deyilənə görə xurmadır. Xurma insanın bədənində 100% həzm olunur. Hətta belə deyirlər, deyəsən zeytun da o qəbildir.
şəkildən deyil. Bizdəki sulardan da deyirlər ki, zəmzəm su insanın bədəndə 100% yəni həzm olunur, istifadə olunur, yəni ondan iflasat əmələ gəlir. Həzrət Adəmin buğda yeyib məsinin də məqsəd nə idi? Yəni niyə şeytan onu ondan Həvvanı bu işə necə deyirlər, təhrik elədi. Əslində özdə Quranın nəzərinə görə Rəbbimiz buyuran kimin deyir ki, o ağacdan meyvəsindən yeməyin. Yesəz özünüzə zülm etmişlərdən olasınız. Yəni özünə zülm etmək niyə özünə zülm etmək? Səbəb nə idi özünə zülm etmək? Deməli, nəticə belə çıxır ki, məsələn, bizim mədə bağırsaq sistemimiz elə qurulub ki, biz deməli, dörd elementdən birinin bizim bədənimizdə həzm olunmasının, yəni bizim amin turşularımızın, bizim yaranmamızın səbəbi olsun, o da azotdur. Azotun bizim bədənimizdə, yəni bu təbiətdə bizim bədənimizin onu həzm eləmək üçün, əlaqə yaratmaq üçün, bizim bədənimizə azotun daxil olması üçün bizim bədənimizə gərək bakteriyalar olsun. Həzrət Adəm əleyhissalamın istifadə etdiyi o buğda vasitəsilə Həzrət Adəm əleyhissalamın bədəninə şeytanın təhriki ilə, yəni şeytanın büdrətməsi ilə bakteriya daxil olur. Yəni insan orqanizmasında bağırsaqlarında ona yaxşı bakteriyalar deyirlər. Yəni o bakteriyalar ki 33% təşkil edir və o 33% bakteriya azotun amin turşularına çevrilməsində rolu var. Başqa cürə azotun bizim bədənimizə, məsələn biz kislorod ala bilirik, öz bədənimizə, məsəl üçün başqa element olan hidrogen su vasitəsilə daxil olur, oksigen hava vasitəsilə daxil olur, karbon digər qidalardan daxil olur, amma azotun bizim bədənimizdə həll olmasının məxsusiyyəti, xüsusiyyəti budur ki, bakteriyalar lazımdır və bakteriyaların yer üzərində olan bakteriyanın azotla birləşməsindən amin turşular bizim bədənimiz insanların və heyvanların bədəni əmələ gəlir. Biz Adəm əleyhissalamdan mən bu məsələni niyə görə gətirdim ki, məsələn, əslində insan orqanizmasının sağlamlığında, düzgün qidalanmasında, düzgün yaşamında mədə bağırsaq sistemi çox böyük rol oynayır. Əslində hədis də var Rəsul-i Əkrəmdən ki, xəstəliklərin mədəni mədədir. Yəni bütün bizim bugünkü çağdaş dünyamızın xəstələnməyin səbəbi bağırsaq sistemidir. Hətta biraz da irəli gediblər, indi akademik elm deyir ki, bağırsağın bir beyni də var hətta. Bizim beynimizdən əlavə bir beyin var ki, o beyinlə bağlıdır, avtonomludur belə deyək. Amma bu beynə, indiki bizim beynimizə məlumatı verən o bizim bağırsaqlarımızda olan beyindir ki, o beyin bizim qida, nə qəbul etdiyimiz qida əsasında bizim fikirlərimizi formalaşdırır. Bəli, bizim, çünki şeytan ora daxil olanda deyilə ilanın ağzında daxil oldu. Məsələn, mən onu ilanın şeytan ora daxil olmasının bir metafora kimi qəbul edirəm. Yəni, o bizim büzdüm sümüğümüzdən baş beynimizə kimi olan hissə ilan oxşur. Və ilanın ağzında daxil olması bunun nəfslə də bağlanmıqlar. Çünki Rəbbimiz iradə sahibidir və əgər Adəm əleyhissalamın o meyvənin qadağan olması onun üçündür ki, Adəm əleyhissalam iradə eləsin, iradə sahibi olsun. Yəni o əmrə tabi olan indiki Həzrət Adəmdən uzaq, yəni indiki o robotlar şəklində olmasın ki, özünün iradəsi olsun, öz iradəsində hərəkət eləsin, öz iradəsində götürsün, öz iradəsində bir şeyə istəsin. Yəni bizim bugünkü
bura gəlməyimizin, bölgənməyimizin, imtihanımızın səbəbi iradə əsasıdır. Bunun bariz nümunəsi, məsələn, mən nəyə görə bu məsələni gətirdim? Bu günləri İslam aləmində, İslam dünyasında halal-haramın gündəmə gətirilməsi, halal qidalardan istifadə olunması, məsəl üçün bizim o bağırsaq, mədə bağırsaq sistemimizin düzgün işləməməsi, kalitlərlə dolu olması, yəni o bilmirəm, indi bilənlər bilir, bilməyənlər üçün də deyərdi ki, yəni bağırsaqlar üzü tüklərdən ibarətdir, onun arasında da gözlüklər var. O gözlüklər daşlar vasitəsilə yiyildiyimiz qidalar orada daşlaşır, kalitlər əmələ gətirir, o gözlüklər tutulur. O gözlüklər tutulduqca biz özümüz qidamızın sayını artırırıq. Əgər o gözlüklər açıq olsa, o bağırsaqlarda onun tüklərin arasında onun gözlüyü açıq olsa, məsələn, insan şokoladın üzərində görmüşsünüz, bəlkə də baxmışsınız, yazır deyir ki, burada 100 kilo kalori gücü var. Yəni, sən bu şokoladdan istifadə edəsən, 100 kilo kalori alarsan. Deməli, oradan belə çıxır ki, sən belə 10 kilometr ondan qaça bilərsin. Amma biz ondan niyə o boyda şey ala bilmirik? Çünki bizim bağırsaq sistemimizdə o gözlüklər tutulub və o gözlüklər tutulduğu üçün biz lazım olan vitamini ala bilmirik. Məsələn, mən tibb elminlə məşğul olanlardan soruşmuşam, çox mənə təəccüblü gəldi. Mənə sual verdilər ki, insanın xəstələrində nə qədər vitamin vurulur ona? Nə qədər vurulur, bilirsiniz? 1 qram. Deməli, bizim bu boyda yediyimiz qidaların işi bizə məsələn 1 qram vitamini vermək üçün. Biz onu almadığımız üçün həddindən artıq çox qida qəbul edirik. Məsələn, peyğəmbərlər, məsumlar, övliyalar, bəlkə də bu günləri Hindistanda da var, Qərbdə də var, Şərqdə də var, digər yerlərdə də var. İnsanlar öz o mədə bağırsaq sistemini, hətta Hindlərdə də var, təmiz pak saxlamaqla, orada az qidadan istifadə etməklə. Məsələn, bunun bariz nümunəsi bizim məsum imamımız Məhərrəm ayıdır. Bundan gərək mütləq danışam. Həzrət Əli Salam. Hətta Həzrət Əli Salam gəlib, məsəl üçün, öz evladının evində iftar açanda süfrədə qara arpa çörəyi olub, duz olub, süd olub, öz evladına deyib ki, ey qızım, sən bilmirsən, mən bir nimətlə iftar açıram. Mənim üçün o məsələ çox təəccüblü idi. Hətta Həzrət Əli Salamın səhabələr gəlib, sual verirlər ki, yəni necə olur ki, siz az qidalanmaqla, oruç tutmaqla siz döyüşürsünüz, siz idarə edirsiniz, özdə biz mən bildiyimizə görə Mədinə, Məkkə, Səudiyyə Ərəbistan çox isti yerdi, üstəgəl İraq özü çox isti yerdi, 50-55 dərəcə, bu üstündə 60-65 dərəcə istidə az qidalanmaqla o vitaminləri əldə eləmək. Həzrət Əli Salam çox maraqlı bir cavab verir burada, deyib ki, mənim gücüm hardandır, öz gücü haqqında, yəni orada o qida məsələsini gətirib gündəmə deyib, siz fikir vermişsiniz, deyib, çayın qıralında olan ağacda su çox içirlər. Amma onların budaqları tez qırılır, çox zəif olur. Amma səhrada olan ağac az su içməyinə baxmayaraq, çox onun budaqları kökü də möhkəm olur. Yəni, o az qida yeməklə biz çox şey əldə edə. Bugünkü çağdaş dünyamızın, bugün bizim düşdüyümüz bu tağutun, şeytanın qurduğu dünyada bizi qida ilə çox qidalanmağa, müxtəlif cür qidalanmağa, çeşidli qidalanmağa çevir. Əslində biz çox bir az qida ilə çox şeylər əldə etməliyik. O şeytanın ki, Həzrəti Adəmə qarşı ki, o atdığı addım və onun təhriş etdiyi və o buğdanın üzərində bakteriyanın olması və bakteriyanın daxil olması bakteriya vasitəsilə Həzrəti Adəmin bədəninə daxil olması bu günləri bizi gətirib, bizi qida ilə deyək ki, biraz yumşaq deyim də, lap belə bək dedim, ola idarə edilir. Əslində biz qidadan çox asılıyıq bu günlər. Bizi həddindən artıq qidadan asılıyıq. Mən bu günləri bu mövzunu nəyə görə gətirdim? Ki, məsələn, təsdiq edirlər qardaşlar da görürsən, hindi yoxları var ki, günlərlə çörək yemirlər, su içmirlər, az qida ilə qidalanırlar.
Hətta hədislərdə gəlib ki, Həzrəti Musa əleyhissalam Nəsul Bəlağadan da deyəsən, əleyhissalam Nəsul Bəlağasında buyurur, deyir ki, gəlin mən sizə Musa əleyhissalamdan danışam. Ot yeməkdən qarnı yaşla dönmüşdü. Belə çıxır ki, Həzrəti Musa əleyhissalam, yəni bitkilərlə dolanırdı. Gəlin mən sizə danışım, deyir Həzrəti İsa'dan. Onun yatmağa heç nəyə yox idi, az qidasından başqa və yatdığı yastığını daşıyır. Sonra deyir ki, mən sizin üçün ən böyük gözəl nümunə deyir Məhəmməd əleyhissalamdan danışım, Allah məsələn Muhammed var. O sizin üçün gözəl nümunədir. Az qidalanmaqla dünyaya heç gözünün ucundan baxmaz. Biz bu günləri, mən bu mövzuya nəyə görə mən çox maraqlandırırdı. Mən öz üzərində onu tətbiq eləmək istəyirəm ki, az qidalanmaya gəlib çatmaq. Məsələn, deyirlər, mümkündür. Az qida ilə, az su ilə, çox bir az qida ilə böyük güc əldə etmək. Üzrün, məsələn, internetdən mən izləmişəm, vegetarianlar var, veganlar var, fruqta yetlər var, Azərbaycanda meyvə yiyənlər deyək onun qarşılığı, ət yeməyənlər var, ət yiyənlər var. Əslində mən onların hamısını araşdırdım, izlədim və gördüm ki, meyvə yiyənlər gəlirlər məsələn özləri də danışdığı kimin o meyvəyə keçdiklər ərəfədə həddindən artıq böyük nəticələr əldə edirlər. Məsələn, bir meyvə yiyən şəxs Rus cavanı olan internetdə onu axtarıb tapa biləsə, adı yanımda qalmayıb. Deyir, həddindən artıq mən məşqlər eləyirdim, həyatdan çox zövq alırdım, həyatı sevməyə başladım. Niyə? Çünki insanın bədəni təmizlənirsə, bayaq mən qeyd elədim axı ki, bağırsaq sistemimizdəki beyin var, yəni avtonomlu beyin var. O beynin verdiyi məlumat onun beynində o adrenalini yaradır, o abu havan yaradır. Məsələn, biz buna bariz nümunə Peyğəmbərimizdən Allahu məsələ Muhammed və Ali Muhammed hədis var ki, qəmgin olanda qara üzüm yeyin. Qara üzüm qəlbi açar. Biz bildik ki, qara üzümdə həm fruktoza var, həm o qanı duruldur. Yəni insan, o bizdə bir atalar misalı var. Biz həmişə bu şeyləri çox qısa bir formada demək qabiliyyətimiz var ki, qanım qaradır. Əslində, sən demə, qan qaralır. İnsanın ki, keyfi olmayanda qan qaralır. Qanın qaralması nə deməkdir? Qan qatılaşır. Bu günləri bizim elə, məndə də o problemlər var idi. Mən onu gəzməklə, idmanla, fiziki hərəkətlərlə onu şeylədim. Qanımızın qatılanması məsələsi var. O üzüm yiyəndə o qan durulur və insanın keyfi açılır. Bugünkü bizim problemlərimiz, mənəvi, fizioloji problemlərimiz qida əlaqədədir. Yəni biz bu qidanı düzgün tənzimləyə bilsək, özümüzü düzgün istiqamətləndirə bilsək, bu günləri çox dietalara əl atırlar, məsələn, tanıdıqlarım, bildiklərim. Amma görsən ki, çox vaxt ki, hasil edə bilmirlər, əldə nəticə əldə edə bilmirlər. Bunun da səbəbi bizim o düşdüyümüz o şeytanın yaratdığı o aura, abu hava ilə əlaqədədir ki, bizim qidalarımızda şəkərin çox olması, lazımsız yağların çox olması. Məsələn, bədəndə, mən dedim axı, elə qidalar var ki, bədəndə 100% həzm olunur. Ondan biz az istifadə etmirik. Danışmaqda, sizinlə bölüşməkdə hədəf məqsədim buydu ki, yəni mənim gəldiyim nəticə budur ki, Həzrəti Adəmin cənnətdən çıxmasının ən bariz nümunəsi səbəbi o yediyi meyvədən, qidadan olan bakteriyanın daxil olması. Bir İncildə də və Tövratda da bayaq dedim ki, Lilit məsələsi gətirilir. Lilitin olması güya belə deyirlər, İncilə, Tövratə əsasən, indi dəyişdirilib, nə qədər dəyişdirilib, nə qədər düzdür. Bu bir versiyadır. Mən də sizinlə bölüşmək istəyirəm ki,
İncildə buyurur, deyir ki, orada Həvva xanım ki, qısqanclıq məsələsi var idi. Adəmə deyir ki, təqraba, yaxınlaşma, yəni bu ağaca yaxınlaşma. Quranda da niyə onu çox adam yaxınlaşmaq mənasında deyirlər, yəni nəsil mənasında deyirlər? Çünki Quranda ayə var ki, lənətlənmiş ağac və mübarək olan ağac. Ağacın nəyini lənət deyəcək Rəbbimiz? Ağac Allah tərəfindən yaradılmış bir ağacdır. Özü tərəfindən xəlq olunmuş bir ağacdır. Yəni o ağac mənasında şəcərə nəzərə tutulur. Biz bayaqlığa dedik, bizim Spinoy Mosk Azərbaycan qarşılığını bilmirəm. Onurğa sütunumuz ağaca oxşur. Baxsanız onun sindirlərlə bağlanması beldə, əməlli başda ağaca oxşur. Yəni o təqraba indi deyirlər ki, yəni Adəm əleyhissalama liyyətə yaxınlaşmaq qadağan olunmuşdur. O yaxınlıq eləsə nə uzun bilər? Yəni belə yəni Bibliyanın, İncilin və Tövratdan gətirilən fikirlərlə əlaqədədir. Lilitdən də olan evladı, məsəl üçün deyirlər ki, bir evlad Lilitdən olub, bir evlad xanım, Həvva xanımdan olub və yəni ondan olan oğul, bubisi oğlu vurub burada qətlə yetirib və bunun da belə də bir versiyada var, bilməm, keçən dəfə mən dedim, demədim. Üç dənə piramida durulması elə ona işarədir. Biri böyükdür, üç dənə piramida özdə şeyə baxır, Sirusa baxır. Deyirlər, məsələlər göz Sirusda olub və Sirusdan emmədi bu. Sirusdan, yəni onların çıxması, emmə məsələsinə də mən toxunmaq istəyirdim. Quranda buyurur, ihbitu feilindən istifadə edir, yəni eynin aşağı. Amma göydən aşağı emmək bir də nəzələ feilindən gətirir. İhbutu, yəni məqam nöqtəyi nəzərdən, orada Həzrəti Musa əleyhissalam öz qövmü deyir, biz təzdən yaxşı nimətlər istəyirik, Həzrəti Musa onlara qəzəblərini deyir ki, ihbutu minəl Misr. İn Misrə, yəni o məqam nöqtəyi nəzərdən, göydən emmək nöqtəyi, amma cənnətin məsəl üçün yer üzərində olmaması məsələsini gətirirlər gündəmə. Bir yerdə də gətirirlər, deyirlər ki, o bir dənə, dörd dənə materik olub. Yəni o şimal qütbündəki o ulduza baxır, suyuza baxır. Orada olub, adı da bir cürədə onu Hind əsatirlərində də keçir. Hə? Qipirbaliyə, bəli Qipirbaliyə olub. Yəni Həzrət Adəm orada cənnət o. Yəni qorunan, əgər ora həqiqi cənnət olsaydı, iblis, şeytan ora girə bilməzdi. Deməli, o yer üzərində olandı ki, biz də belə düşün, mən də belə düşünürəm ki, o yer üzərində olandı ki, iblis ora daxil ola bildi. Amma bəzi şəxslər var ki, deyir, o göydə olub, Sirusda olub, Sirusdan iniblər yerə və o üç dənə piramida ki var, üçü də o Sirusa baxır. Birinin içinin rəngi qırmızı rəngdir, birinin içinin rəngi ağ rəngdir, birinin içinin rəngi qara rəngdir. Yəni qırmızı o deməkdir ki, bizim qanımız qırmızı rəngdən ibarətdir, yəni biz qandan əmələ gəlirik. Ağ rəngi o deməkdir ki, nütfədən əmələ gəlmişik, qara rəngdə ölümə işarədir. Yəni biri Adəmə işarədir, biri Lilitdən olana işarədir, obisi də Həvvadan olana işarədir. Bu mövzumuz genişdir, biz inşallah sizin üçün gələcəkdə də bu mövzumuzu davam etdirəcəyik. Komentarlarınızı, fikirlərinizi yazın, bizlə bölüşün. Mən üçün də maraqlı olardı, biz də səhvlərimizi, biz də araşdırardı. Bu qədər bizdə.